Ermənistan baş naziri Nikol Paşinyan həyat yoldaşı Anna Akopyan İranda məhsizə gedib. Axar Nöqtas xəbər verir ki, bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Belə ki, İrana səfər edən Ermənistan baş naziri Nikol Paşinyan həyat yoldaşı İranın birinci xanımı Cəmilə Sadət Əlimovhoda və qızı Reyhanə rəisinin müşahidi ilə İranın dini mərkəzi olan Qum şəhərinə gedib. Anna Akopyan buradakı məhsizdə və Həzrəti Fatimənin məqbərəsini ziyaret edib. Azərbaycana qarşı qərəzli mövqeyi ilə seçilən Avropa ölkələri və onların təşkilatlandırdığı qurumlar növbəti dəfə ənənələrinə sadiq qalıb. Belə ki, Avropa Parlamenti Azərbaycan Ermənistan qarşı cüya törətdiyi uydurma sentyabr təcavüzü və Laçın dəhlizinin dırnaqarası blokadasını pisləyən qətnamı qəbul edib. Ermənistan Cənubi Qafqaz ölkələri arasında üç tərəfli dialoqun inkişafında maraqlıdır. Yeni Sabah Nöqtaz, Armeni Presi istinadla xəbər verir ki, bu sözləri Ermənistan Xarici İşlər Nazirinin rəhbəri Ararat Mizyan bildirib. Onun sözlərinə görə, Ermənistan tərəfi mümkün Tiblis platformasını Ermənistan-Azərbaycan iki tərəfli görüşləri deyil, regional üç tərəfli müzakirələri müstəvidə nəzərdə keçirir. İndi Ermənistan və Gürcüstan baş nazirləri ilə Azərbaycan prezidenti arasında görüş ideyası dolaşır. Erməni tərəfi belə bir görüşə hazır olduğunu bildirib və hələ də hazırdır. Lakin bircə bəyanat barədə razılaşma olmadığından görüş o qədər də effektiv və perspektiv görünmür. Türkiyə prezidenti Recep Tayyip Erdoğanla Ukrayna prezidenti Vladimir Zelenski arasında telefon danışığı olub. Yeni Sabah Nöqtası Türkiyə mətbuatına istinadən xəbər verir ki, liderlər Rusiya-Ukrayna müharibəsindən baş verənləri müzakirə ediblər. Həmçinin Prezident Erdoğan Ukraynada baş verən faciəvi helikopter qəzası ilə bağlı Vladimir Zelenskinə başsağlığı verib. Erdoğan Rusiya ilə Ukrayna arasında qalıcı sülhün bərqərar olması üçün güclü diplomatik töhfə verməyə, bu prosesdə vasitəçilik vəzifəsini üzərinə götürməyə hazır olduqlarını bir daha vurğulayıb. Göygül rayon polis şöbəsinin rəisinin yeni müavini təyin edilib. Yeni Sabah Nöqtas xəbər verir ki, Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə polis mayoru Yaqub Hüseynov Göygül rayon polis şöbəsinin xidməti üzrə rəis müavini təyin olunub. Qeyd edək ki, Yaqub Hüseynov bu vəzifədən öncə Göygül rayon polis şöbəsinin Sarısu polis bölməsinin rəis vəzifəsində çalışıb. Laçın dəhlizi bağlandıqdan sonra bundan öncə Ermənistandan Qarabağa getmiş bir çox vətəndaş orada qalıb və hələ də Ermənistanı qayıda bilmir. Bizə məlumat verdilər ki, həmin günlərdə tanınmış kriminal avtoritetlər, Naratus ləqəbli Alik Bandaryan və onun qardaşı Ara Bandaryan, onların ətrafındakılar, yaxşı qardaşlar və s. blokadada qalıb. Yeni Sabah Nöqtası xəbər verir ki, bu məlumatı bugün səhər saatlarında Ermənistan Haraparak qəzisi yayıb. Erməni rəşi daha sonra yazıb, bizə dedilər ki, həmin avtoritetlər bəzi sənd məsələlərini həll etmək üçün Qarabağa gediblər. Amma təxminən bir həftə əvvəl blokadadan çıxmağa nail olublar. Bu işdə onlara Rusiya sülhməlumları kömək edib və onları Qarabağdan hərbi Ural avtomobili ilə çıxarıb dağlardan, dərələrdən Ermənistan keçiriblər. Nəşrin məlumatına görə, erməni kriminallar özləri ilə Ermənistandan Qarabağa gəlmiş başqa şəxslərdə aparıblar. Bandaryanlarla bərabər Naratus qardaşlarının yaxın dostu və komanda yoldaşı sayılan Tarzan ləqəbi Tarantasamanlı gənc də olub. Bir neçə gün əvvəl polis onun haqqında məlumat yayıb və Tarzanın yoldaşları ilə yancaq doldurma məntəqəsinə soxulub, kameraları sındıraraq nalayiq sözləri səsləndirdiyini bildirib. Bundan sonra məhkəmə zalında çəkilmiş video yayılıb. Ermənistan-Azərbaycanla sülh münasibətlərinin qurulmasını nəzərdə tutan müqavilə üzrə danışıqları heç vaxt dayandırmayıb. Yeni Sabah Nöqtaz, Armeni Presi istinadla xəbər verir ki, bu sözləri Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan deyib. Laçın dəhlizinin bağlanması və Moskva görüşünün təxirə salınmasına asılı olmayaraq, saziş layihəsi ilə bağlı yeni təkliflərimizi və əsaslandırmalarımızı Azərbaycan tərəfinə çatdırmışıq, lakin hələ də cavab almamışıq. Beləliklə, top indi Azərbaycanın meydançasındadır. Keçmişdə olduğu kimi, Ermənistan bu gündə danışıqlar prosesində konstruktiv və vicdanlı yanaşır. Çünki son məqsədimiz regionda təhlükəsizlik və sülhün bərqərar olmasıdır. Beynəlxalq ictimaiyyətin çağırışlarını da dinləyirik və daha intensiv danışıqlar aparmağa hazırıq.
Azərbaycan ərazisinin İrana verilməsi mümkün deyil. Amma hər halda əgər belə bir fakt varsa, bu faktlar ciddi şəkildə araşdırılmalıdır. Çünki bu elə belə bir məsələ deyil. Bu sözləri Yeni Sabah nöqtəaz açıqlamasında Milli Məclisin deputatı, Böyük Quruluş Partiyasının sədri Fazil Mustafa deyib. O Naxçıvan Muxtar Respublikasına bağlı Şəhər rayonunun Ərəbiyyəncə kəndi yaxınlığında yerləşən 21 hektar ərazinin Vasit Talal tərəfindən İrana verilməsi ilə əlaqədar yayılan məsələlərə münasibət bildirib. Fazil Mustafa'ya görə, əgər dövlətin torpaq sahəsinin verilməsini nəzərə tutubsa, bu cinayətə bərabər bir davranışdır və vətənə xəyanət kimi də xarakterizə oluna bilər. Amma orada elə bir ərazinin olması barədə şübhələr var. Çünki burada çayın axınının dəyişməsindən söhbət gedir. Bu təbii şəkildə də dəyişə bilər. Amma məqsəd yönlü şəkildə dəyişdirilibsə, bunu da araşdırmaq lazımdır. Hər halda bu məsələ ciddi şəkildə araşdırılmalıdır. Çünki biri var nəzərdə tutulan, görünən torpaq sahəsinin kiməsə verilməsi. Biri də var ki, çay axınının dəyişməsi ilə hansısa torpaq sahəsinin verilməsi. Bunlar aydınlaşdırılmalıdır. Əgər bu məqsəd yönlü şəkildə edilibsə, bu böyük bir cinayətdir və buna münasibət bildirilməlidir. Bunun heç bir hüquqi tərəfi yoxdur. Çünki Azərbaycanın sərhədləri dəyişdirilə və heç bir referandumla çıxarıla bilməz. Bu tamamilə böyük bir cinayətdir və buna vəzifə sahiblərindən sui-istifadə etmək kimi xarakterizə oluna bilər. Amma bu biraz da inandırıcı məsələyə oxşamır. Hər halda araşdırmaq lazımdır. Böyük Quruluş Partiyasının sədri vurğulayıb. Xatırladaq ki, Azərbaycan Respublikasının dövlət sərhədi haqqında qanunun 2-ci maddəsinə görə dövlət sərhədi Azərbaycan Respublikasının Milli Məclisinin qərarı ilə müəyyən edilir. Müvafiq maddənin 2-ci bəndində isə göstərilir ki, Azərbaycan Respublikası dövlət sərhədinin dəyişdirilməsi yalnız referandum yolu ilə həll oluna bilər. Ermənistan eks-prezidenti, Hayastan seçki blokunun rəhbəri, Xocalı canisi, Robert Köçəryanın gəlini, Sirusha ləqəbli müğənni, Sıranış Köçəryan, Azərbaycan məşhur iş adamı ilə eşq yaşayıb. Türkistan.az, 7times.az-a istinadən xəbər verir ki, bu haqda sosial şəbəkənin erməni segmentində məlumat yayılıb. Sosial şəbəkədə istifadəsinin iddiasına görə 42 yaşlı Azərbaycanın iş adamı Moskvada, həmçin Varşava və Praqada böyük biznesə malik iş adamıdır. Moskvada yaşayan Suzanna Karapetyan adlı erməni sosial şəbəkə istifadəçisi isə bu faktı belə izah verib. Sürüşü Azərbaycanlı iş adamı ilə sevgili ola bilər. Bu inandırıcıdır. İlin yarıdan çoxunu Moskvada keçirən bu qız əyi ilə deyil, tək yaşayır. Çox uzaqda yox, mənim yaxın məhəllədə, villada qalır. Və ən əsası, onun hər gün getdiyi restoranın kimə məxsus olması gizlin deyil. Onun Levonla münasibətlərinin pozulması, mətbuata çıxıbsa deməli torbada pişik var. Milyonçunun kimliyinə gəldikdə isə o Moskvada məşhur restoranların birinin sahibidir. Xatırladaq ki, Ermənistan keçmiş prezidenti Robert Keçaryanın oğlu Levon və məşhur erməni müğənnisi Eurovision 2008 mahnı müsabiqəsinin iştirakçısı Sürüşo 2009-cu ildə ailə qruplar.